Biz bu yaxında bir neçə gün bundan əvvəl 600 baldan yuxarı qəbul imtahanlarında uğur qazanmış gənclərlə görüş keçirdik və məlum oldu ki, bu il qəbul imtahanlarında 4000-ə yaxın bizim gəncimiz 600-dən artıq bal toplayıblar. Bu, Azərbaycan gəncliyinin çox böyük uğurudur. Bu gənclər hamısı gələcəyin kadrlarıdır. Və xaricdə təhsil alanlar da, ölkəmizdə təhsil alanlar da uğurla Azərbaycan xalqını, Azərbaycan millətini təmsil edirlər.